haber oxudum, doğrusu. İlkin Əhmədova ailəsinə görə polisə müraciət etməyə hazırlaşır. Əməkdar artist İlkin Əhmədova 7 tamam proqramında sürpriz edilərək 3-cü övladın dünyaya gələcəkdə məlumat verilib. Xəbəri efirdə öyrənən muğam ifaçısının görüntüləri sosial şəbəkədə tənqid edilib. Bəli, İlkin Əhmədov məsələyə aydınlıq gətirib. O bildirib ki, verilişdə ona qarşı edilən bu sürprizə çox əsəbləşib. Təsəvvürsə gətirin ki, bizim TV-lər bilmir ki, nələr etsin. Abala, bu uşaq dünyaya gələcəksə, uşaq varsa ata bilməlidir. Siz kimsiniz, siz nəkisiniz, siz atanı çağırmışsınız verilişə, sonra da deyirsiniz ki, uşağınız dünyaya gələcək. Bu nə biabırçılıqlardır. O bildirib ki, bəli, o proqramın prodüseri olan xanım mənə yazdı ki, sizə necə sürpriz edək, mən də razılaşmadım. Dedim ki, mənə heç nə etməyin. Gediblər mənim razılığım olmadan ailəmin nömrəsini tapıb anama, bacıma, həyat yoldaşıma zəng ediblər. Hamıya da yalvarıb ki, ilkin bilməsin. Amma yaxşı eləyirsiniz. Məhkəməyə verin onları. Niyə məqsəd nədir? Əgər mən sizə icazə vermirəmsə, niyə üstümdən aşıb bu dərəcədə irəli getdiniz? İlkin müəllim, elə ananız da deməzdi gərək. Yoldaşınız da, yaxınlarınız da. Bilirsiniz, TV hər şeyə əl atırlar. Vaxt var idi ki, nə bilim, girirdilər yataq otağına, yataq otağından alt tumanları, kişinin, arvadın, çıxarın, Mercedeslərin göstərirdilər. Nələr? İndi bunlar hamısı ucuz reklam olduğuna görə düşünüblər ki, belə edək daha yaxşı olar. Amma dedilər ki, sizə xeyir olan bir şeydir. Narahat olmayın, mən belə şeylərə yol vermirəm. İnsanlar niyə məni tənqid etməlidirlər? İfaçı qeyd edib ki, qarşı tərəf ondan üzr istəməsə polisə müraciət edəcək. Qəti fikrimdir, ərzəm də hazırdır. Mənə açıqlama versinlər ki, niyə bunu ediblər? Mən ailəmin nömrəsini hardan tapıblar? Çıxıb hər yerdə məndən üzr istəsinlər. Yoxsa polisə müraciət edəcəm. İlki məlum, polisə müraciət edin ki, bəlkə bu TV-lərin bir ələyağı yığışılsın, reytinga görə insanları təqdir etmək fikrindən biraz uzaqlaşsınlar. Bu reyting deyil, bu bir ailəni təqdir etməkdir, ailə başını təqdir etməkdir. Bu insan sıradan birisi deyil, şov biznesin içində deyil, nəyinisə açıb göstərməyib, artıq əskik danışmayıb, hər şeyin yerini bilən, oturuşunu, danışığını, yerini bilən bir insandır. Siz bu kişini, belə çıxır ki, TV-lər artıq keçiblər, əməkdar xalq artistlərinin ailəsinə girib, onları ələ salsınlar. Mən belə düşünürəm ki, bu belədir. Bunu necə etmək olar?